Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz. Qoç bürcü, iş və kariyera. Dekabr karyeranıza bir çox müsbət dəyişikliklər gətirə bilər. Ola bilsin ki, bu vəzifə və maaş artırılması olsun, yaxud da daha rahat iş təklifləri gözlənilir. Ümumiyyətlə, bu qışı diqqət cəlb etməyə çalışmadan maksimum sakit keçirmək tövsiyə olunur. Peşəni dəyişmək və ya özünü digər sahələrdə sınamaq sizin üçün hələ tezdir. Hazırlığa vaxt sərf edin, öz təcrübənizi genişləndirin və yeni məqsədlər tapın. Sağlamlıq. Yeni illə birlikdə Mars planeti yerə yaxınlaşacaq. Mars planetinə aid olan qoçlar onsuz və həmişə enerjili olur. Onun sayəsində enerjiniz daha da artacaq. Odur ki, bu enerjinin faydalı məqsədlər üçün hansı istiqamətdə istifadə edilməsi barədə düşünün. Enerjinizi idman zalında tərləməyə xərcləməyin və xəstələnməyin. Gücünüzü özünü təkmilləşdirməyə sərf edin. Kosmetik prosedurlar üçün ən uğurlu vaxt yanvarın ortalarından fevralın ortalarına qədərdir. Boğa bürcü, iş və kariyera. Kariyeranızda siz gündən günə maraqlı hadisələrə doğru yaxınlaşırsınız. Ulduzların qənaətincə hər hansı böyük layihədə iştirakınız mümkündür. Bu, sizin hazırki mövqeyinizə əsasən nəzərdən keçiriləcək. İstənilən halda bütün prosesləri çox diqqətlə aparmaq və çalışmaq lazımdır. Fevrala yaxın hansısa dəyişikliklər baş verəcək. İşləriniz ideal səviyyədə olacaq. Sağlamlıq. Sizin üçün qənaət rejimində hərəkət etmək vacibdir. Yeni il hazırlıqları ilə özünüzü yormayın və tətildə yaxşı dincəlməyə çalışın. Yuxunuzu alın, gündə bir saatdan az olmayaraq təmiz havada gəzin. Özünüzdən böyük fəallıq gözləməyin, çünki orqanizm yalnız fevralın ortalarından başlayaraq aktivləşməyə başlayacaq. Sağlam qidalanmağa çalışın ki, yeni ili artıq çəki ilə qarşılaşmayasınız. Əkizlər bürcü, iş və kariyera. İlin əvvəlində işdə diskomfort vəziyyətlərlə qarşılaşa bilərsiniz. Rəhbərlik sizi əsəbləşdirən hansısa yenilik tətbiq edə bilər. Coşmağa və etiraz etməyə tələsmək. Fevral ayında hər şey öz-özünə yox olacaq. Mənəvi rahatlığı isə işdə özünüz üçün yaratmağa çalışın. Fantaziyanız buna qadirdir. Sağlamlıq. Dekabr ayı müalicə, bərpa, qulluq və məşq üçün ideal dövrdür. Yeni ilə siz parıltılar içində girəcəksiniz. Sonra isə ağır məşqləri tədricən azaldın. Onları sakitləşdirici masaj, meditasiya və yoga ilə əvəz edin. Xərçəng bürcü, iş və kariyera. Artıq bir neçə aydır ki, işinizdə hansısa dəyişikliklər və ya ona hazırlıq gedir. Bu yalnız yazda başa çatacaq. Ən fəal vaxtlar isə yanvar ayına düşəcək. Odur ki, yanvarın biri poçtunuza məktub gəlsə, təəccüblənməyin. Bu qış həmişəkindən daha çox aktiv olmaq lazım gələcək. Cəsarətli və daha cəld olmağa öyrənmək lazımdır. Bu sizi qorxutsa da narahat olmayın. Öhdəsindən gələ biləcəksiniz. Sağlamlıq. Sağlamlığınız və zahiri görkəminizlə məşğul olmaq üçün dekabr ayı ideal aydır. Bütün kosmetoloji prosedurlar uğurla keçəcək. Lakin koordinat dəyişikliyə yol verməyin. Hint masajı, üzgüçülük və at idmanı əla effekt verəcək. Özünüzə qulaq asın, sağlamlığınızın qeydinə qalın. O zaman qışın qalan hissəsini də əla formada keçirəcəksiniz. Şir bürcü, iş və kariyera. Qış işdə sabitliklə sizi sevindirəcək. Fevralın son 10 günlüyünə qədər heç bir dəyişiklik gözlənilmir. Sonra sakitliyi qızğın iş rejimi əvəz edəcək. Siz onda kədərlə dekabr və yanvar ayını xatırlayacaqsınız. Əgər istək varsa, boş vaxtınızı ilim və ya bir dil öyrənməyə sərf edin. Sonra vaxtınız olmaya bilər. Sağlamlıq. Yeni ildən immuniteti mükəmləndirin və sakit tətil keçirin. Tətili sakit oteldə və ya evdə keçirmək yaxşı olardı. 2019-cu ildə bir neçə travmatik dövr olacaq. Odur ki, aktiv idmanı təxirə salın. Yorğunluğu yaxın buraxmayın. Fitness hərəkətlərini yerinə yetirin. Dəri
və üz qulluğu ilə məşğul olun. Qız bürcü, iş və karyera. Yanvarın ortalarından etibarən qızları işdə ciddi dəyişikliklər gözləyir. Rəhbərlik eksperiment apara və ya ümumiyyətlə dəyişə bilər. Fevral ayında ölkədən getmək və ya məzuniyyət götürmək istəyi kəskinləşə bilər. Bu, ağıllı qərar olmayacaq. Bu səbəbdən də hadisələrə fəlsəfi tərəfdən baxmağa çalışın. Bir il sonra siz onları xatırlamayacaqsınız. Sağlamlıq. Təmiz havada çox gəzmək səhhətiniz üçün xeyirlidir. Yeriş, xizək, yatmazdan qabaq uzun gəzintilər ola bilər. Odur ki, ürəyinizcə olan birini seçin. Kosmetoloqa müraciət etmək üçün ən yaxşı vaxt fevralın ikinci həftəsindən sonra başlayacaq. Eyni zamanda müalicəvi masaja yazılmaq olar. Tərəzi bürcü, iş və karyera. Özünüzü itirmisinizsə və ya başa düşmürsünüzsə, bir mütəxəssisə müraciət edin. Yeni ilə həyatınızda yeni bir mərhələ başlayacaq. İşdə sakin və daha rahat olacaqsınız. Amma qəlbiniz mart ayına yaxın böyük rahatlıq tapacaq. Sağlamlıq. Dekabrda xəstələnməməyə çalışın. Çünki dərmanlar bu müddətdə arzu olunmazdır. Ola bilsin ki, əhval ruhiyyəniz pisləşəcək. Amma qışın sonuna doğru getdikcə daha yaxşı olacaq. Özünüzü qoruyun və əzizləyin. Amma gileylənməyin. Enerji yoga praktikası və prosedurları sizi süslükdən xilas edəcəklər. Gözəllik prosedurlarını yanvar ayının ortalarına dək gözləmək yaxşıdır. Əqrəb bürcü, iş və karyera. Yanvar ayından başlanacaq dəyişikliklərin ilk qığılcımları dekabr ayın sonralarına təsadüf edəcək. Sizi çox aktiv tətil gözləyir. Odur ki, işləməyə hazır olun. Siz öz ambisiyalarınızı reallaşdıra bilərsiniz. Əgər onlar yoxdursa, sadəcə çox işləməyə hazırlaşın. Pul xatirinə, niyə də yox? Kişi həmkarlarınızla ehtiyatlı olun. Onlarla savaşmayın və ünvanlarına tənqid bildirməkdən vaz keçin. Sağlamlıq. Su prosedurları bu qış sizin üçün faydalıdır. Ətirli gül vannaları, üzmək, spa və ya digər su məşğələləri sizin üçün faydalı olacaq. Bu sadəcə sağlamlıq və gözəllik üçün lazım deyil. Eyni zamanda sizi yüksək enerji ilə təmin edəcək. Aktiv, xüsusən ekstremal idman növləri haqqında unudun. Onları fevraldan sonraya saxlayın. O xatın, iş və karyera. Yupiterin keçidi sayəsində siz demək olar ki, bütün ili ad günü keçirilən adam kimi qismətdən müxtəlif növ hədiyyələr qəbul edərək keçirəcəksiniz. Qışın əvvəli sizin üçün zəngin və səxavətli hadisələrlə yadda qalacaq. İstədiyiniz işləri həyata keçirməyə çalışın, layihələr hazırlayın, iş görüşlərinə gedin, yeni bazarlara çıxın. Sizi dayandıran yeganə nüans həll olunmayan ailə problemləri ola bilər. Onları aydınlaşdırmaq vaxtı deyilmi? Sağlamlıq. Dekabr və yanvar oxatanlar üçün yüksək notlarla keçəcək. Onların öhdəsindən gəlməyə gücünüz çatacaq. Karyera və şəxsi həyatda uğur, özünə qulluq, fəal istirahət və səhhətiniz sizi gözləyir. Amma fevralın ortalarında energetikanız xeyli düşə bilər. Yeni təəssüratlara hazırlaşın. Yeni ölkəyə səyahət və yeni hobbi əhval ruhiyyənizi qaldıracaq. Oğlaq bürcü, iş və karyera. İşdə aktivlik dövrü arxada qalın. Odur ki, bu qış bir qədər dincəlmək üçün gözəl fürsətdir. Strateji planlaşdırma, biznes və karyera qurmaq üçün Saturnun köməyini arxalanın. Ola bilsin ki, sizə yeni bilik və bacarıqlar öyrənmək lazımdır. Biliyinizi ən yaxşı harada və hansı istiqamətdə genişləndirmək barədə yaxşı fikirləşin. Sağlamlıq. Dekabrda dərinizin qeydinə qalın ki, qışın soyuğundan təsirlənməsin. Ümumiyyətlə, bu gün işdə və məqsədlərdə çox yorulmazsınız. Özünüzü əla hiss edəcəksiniz. Fevralın ortalarında bürcünüzə Venera və Saturn planeti gələcək. Bu hadisə özünə yeni dayaq nöqtələri tapmağa kömək edəcək. Bu zaman sizin üçün nəyin yaxşı, nəyin pis olduğuna diqqət yetirməyə və anlamağa çalışın. Dolça bürcü, iş və karyera. Bütün dekabr ayında pul qazanmaq sizin üçün şans olacaq. Yeni il hazırlıqlarından qazanmaq imkanı varsa istifadə edin. Reklam hazırlayın və ya satın. Bütün vasitələrdən istifadə edin. Yanvar və fevral aylarında özünüzə daha çox fikir verəcəksiniz.
intellektual mülkiyyətinizi və biliklərinizi artırmağa səy göstərin. Sağlamlıq. Sağlamlıq və gözəllik ayinlərini dekabrda həyata keçirməyə çalışın. Bu, ən əlverişli vaxtdır. Diaqnostika üçün kosmetoloqa yazılmaq, yeni növ fiziki məşğələlərlə rejimi dəyişmək və arıqlamağa başlamaq barədə düşünün. Yanvar və fevral ayları sizə sürprizlər gətirməyəcək. Əvəzində siz bu zamanı səmərəli və ağılla keçirəcəksiniz. Balıq burcu, iş və karyera. Artıq dekabrda karyera baxımından qarşınızda həsəd oyadan perspektivlər açılacaq. Yalnız bir amma var. Onlar diskomfort yarada və ya sizin prinsiplərinizə zidd ola bilər. Əgər yaza qədər gözləsəniz, bu vəziyyət dəyişəcək. Digər tərəfdən, bundan sonra bəxt sizin tərəfə gəlməyə bilər. Uğur naminə çalışmaq lazım gələcək. Mürəkkəb seçimlik, qərar sizin sağlamlıq. Dekabr özünə qulluq üçün ən yaxşı qış ayı olacaq. Kosmetoloqa gedib, sevimli prosedurlara kursa yazılın və ya yenilərini sınayın. Səhhətiniz bu il yaxşı keçəcək. Amma əsəbləri sakitləşdirmək üçün mütləq bitki çayları alın. Rahatlaşmaq üçün yaxşı şərq masajına getmək tövsiyə olunur. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.